Tam orta təhsil səviyyəsi üzrə buraxılış imtihanları martın 12-si və 13-ündə keçiriləcək. Dövlət İmtihan Mərkəzinin məlumatına görə Respublikanın 31 şəhər və rayonunda təşkil olunacaq imtihanlarda ümumilikdə 46.115 şagirdin iştirakı nəzərdə tutulur. Mərkəz tərəfindən pandemiya şəraitinin tələblərinə uyğun olaraq imtihan binalarında bir sıra profilaktik tədbirlər həyata keçirilib. Kütləliyin və təmas hallarının qarşısının alınması məqsədi ilə imtihan iştirakçıları üçün imtihan binasından müxtəlif daxil olma vaxtları müəyyən edilib və həmin vaxtlar buraxılış vərəqəsində göstərilib.